Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev kənd əhalisinin mövcud sosial problemlərinin öyrənilməsi və həll edilməsi məqsədi ilə Dağlı kəndində növbəti səyyar qəbul görüş keçirib. Rayonun təhsil, səhiyyə, mədəniyyət, digər xidmət sahələri rəhbərləri, ərazi icra nümayəndələri və yerli özünü idarə etmə qurumu bələdiyyə sədrlərinin də iştirak etdiyi görüşdə Quba rayonunun sosial-iqtisadi inkişafı, əhalini narahat edən problemlərin həlli istiqamətində həyata keçirilən tədbirlərdən, infrastrukturun yaxşılaşdırılması istiqamətində görülən işlərdən danışılıb. Cənab Prezidentin tapşırığına uyğun olaraq, yəni Prezident administrasiyasının bütün belə rəhbər işçiləri hər gün rayonlardadırlar. Yəni siz əmin ola bilərsiniz ki, yəni Cənab Prezidentin tapşırığına uyğun, yəni heç bir burada qaldırılan məsələyə biganə yanaşılmır və bundan sonra da heç bir məsələyə biganə yanaşılmayacaq. Yəni mənim gücüm çatmayan məsələləri Habil müəllim sağ olsun kömək edir, istiqamət verir bizə. Yəni ki, indi biz görüşə gələndə biz yekun iclasdan çıxdıq, dərhal getdik bizim yeni tikilən cənab prezident fərmanına uyğun Susayxanalıq yolundan maraqlandı, gözəl hər tərəfə baxdı. Yəni orada artıq yerlərdə hər bir insanın problemi təsəvvür edin, prezident administrasiyası üçün həmişə maraq dairəsi daxilindədir. Kənd sakinləri yerlərdə bu cür səyyar qəbul görüşlərinin keçirilməsini razılıqla qarşıladıqlarını bildiriblər. Son dövrlər Qubada əhalinin sosial rifahının daha da yaxşılaşdırılması, xüsusən kənd həyatının daha da canlandırılması, kənd əhalisinə dövlət qayğısının daha da artırılması istiqamətində həyata keçirilən tədbirləri yüksək qiymətləndiriblər. Dövlət başçımız İlham Əliyevin regionların sosial-iqtisadi inkişafının sürətləndirilməsi, kənd həyatının canlandırılması istiqamətindəki məqsədyönlü siyasətini yüksək qiymətləndirən Dağlı kənd sakinləri həyat şəraitləri barədə ətraflı məlumat veriblər. Başlamam ki, bizimlə görüşə gəlmişəyiz. Bu qədəmləriniz bizi kəndin içində olur. Halda bizim özümüzün kənd barəsində mənim problemlər, özümüzün şəxsi problemləri. Onu demək istəyirəm ki, bizdə problem əsasən gənclərin torpaq alması həyatının sahəsi. Fərdi ev tikmək həyatının sahəsi. Almaq problemi var. Mən kəndin ümumiyyətlə ən aşağı hissəsində yaşayıram. Bir xahişim var. Bizim o məhəlləyə ümumiyyətlə xətt çəkilməyib. Mövcud sosial problemləri dinləyən rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev görüşdə qaldırılan məsələlərin həlli üçün adiyyatı qurumların rəhbərlərinə tapşırıqlar verib. Qeyd edək ki, Dağlı kəndində keçirilən növbəti səyyar görüş qəbulda çoxsaylı vətəndaşın təklif, müraciət və şikayətləri dinlənilib. Görüş qəbulda Azərbaycan Respublikası Prezidenti Administrasiyasının Ərazi Təşkilat Məsələləri Şöbəsinin 4-cü ərazi sektorunun müdiri Habil Əzəmmədov da iştirak edib.